Cəbhədə erməni təxribatı davam edib. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində həftə ərzində atəşkəs rejimini pozub. Müdafiə Nazirliyindən verilən məlumata görə düşmən cavab atəşi ilə susdurulub. İtki olmayıb. Qar uçqununa düşmüş əskərimizin meydi tapıldı. Aprelin 14-də qar uçqununa düşmüş Abdullayev Hafiz Məhədoğlunun meydi tapılıb. Mart ayının əvvəllərində Müdafiə Nazirliyinin 2 hərbi qulluqçusu Daşkəsən rayonunda qar uçqununun baş verməsi nəticəsində itkin düşüb. İslamın səsinin Sputnikə istinadən xəbərinə görə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin dağ xilasediciləri qrupu tərəfindən həyata keçirilən axtarış tədbirləri nəticəsində həmin hərbi qulluqçudan ikincisi əskər Fərrux Fərmanoğlu Məmmədovun meydi tapılaraq aidiyyəti üzrə təhvil verilib. 1992-ci il təvəllüdlü hərbçi Məmmədov Fərrux Fərmanoğlu Gəncə şəhərində olan Şəhidlər xiyabanında dəfn olunub. Azərbaycan İslam Partiyası bəyanat yayıb. İslamın səsi bildirir ki, Azərbaycan İslam Partiyası Səudiyyə Krallığının yol verdiyi vəhşilikləri müsəlmanlara qarşı düşmənçilik hesab edir. Səudiyyə Ərəbistanı Krallığı azadlıq sevər müsəlmanlara qarşı cinayət əməllərini davam etdirir. Qəddarlıqda qeyri-insani əməlləri ilə fərqlənən rejim son günlər ölkəsinin 37 vətəndaşının terrorçuluqda günahlandıraraq haqlarında çıxardığı ölüm hökmünü icra edib başlarını kəsiblər. Səudiyyə rejiminin törətdiyi bu cinayətlərin sifarişli olması özünü göstərir. ABŞ-ın Səud sülaləsinə hakimiyyətlərini qorumaq öhdəliyi hələ çox başların kəsilməsi ilə nəticələnə bilər. Səudiyyənin ABŞ-ın isə Səudiyyə qarşısında bu öhdəliklərini doğuran səbəblər aydındır. Məşhur 11 sentyabr hadisələrində Amerikanın Səudiyyəni günahlandırması bu ölkənin siyasi strateji cəhətdən tam nəzarətə götürülməsi ilə nəticələndi. Artıq bu gün Səudiyyə Ərəbistanında hakimiyyətin təyinatını Trump administrasiyası yönəldi. Hesab edirik ki, Səudiyyə Krallığının ölkə əhalisinə qarşı bu qisasçı əməlləri həm də İslamın fundamental əsaslarına qarşı yönələn düşmənçilikdir. Krallığın ayrı-ayrı bölgələrində yaşayan Əhl-i Beyt tərəfdarlarının fiziki məhvi düşünülmüş addımdır. Bu addım müsəlman dünyasında qarşı durmaların yeni müharibə ocaqlarının yaranmasına xidmət edir. Acınacaqlı şərait yalnız İslam düşmənlərinin maraqlarına ölçülür və müsəlman dünyasının daha çox parçalanmasına aparır. Səudiyyə Ərəbistanında, ümumən müsəlman ölkələrində hər cür terrorun qətliamın qarşısını almaq üçün dünya ictimaiyyətini günahkar və asılı rejimləri ittiham etməyə çağırır. Ötən həftə həbsdə olan Ruhaninin vəziyyəti pisləşib. Hazırda 15 saylı cəzaçəkmə müəssisəsində saxlanılan siyasi məhbus ilahiyyatçı Fərhad Mirzənin vəziyyəti ağırlaşıb. İslamın səsi bildirir ki, bu barədə mayıdə azad siyasi məhbusun yaxınları məlumat verib. Ailənin verdiyi xəbərə görə hepatit C-dən əziyyət çəkən Fərhad Muradovun dalağından tutan şiddətli ağrı huşunu itirməsinə səbəb olub. Fərhad Muradovun xanımı Vüsalə Muradova bildirib ki, ona nə telefonla əlaqə saxlamağa, nə də görüşə icazə verilməyib. Vüsalə Muradovaya Fərhad Mirzənin vəziyyətinin yaxşı olduğunu deyiblər. Ötən həftə Akif Cövdarov Ali Məhkəməyə müraciət edib. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin energetika və nəqliyyat sahələrində təhlükəsizlik baş idarəsinin sabiq rəisi general-mayor Akif Cövdarov Milli Təhlükəsizlik Nazirliyinin energetika və nəqliyyat sahələrində təhlükəsizlik baş idarəsinin sabiq işçisi polkovnik Səlim Məmmədov və digərləri Ali Məhkəməyə müraciət ediblər. İslamın səsinin xəbərinə görə Bakı Apellyasiya Məhkəməsinin qərarından verilən kassasiya şikayətinə hakim Əziz Seyidovun sədrliyi ilə baxılacaq. Məhkəmənin ilkin baxış iclası yaxın vaxtlarda məlum olacaq. Bugünə qədər 31 mindən çox şəxs kompensasiya alıb. Problemli kreditlərin həlli ilə bağlı Prezident İlham Əliyevin 28 fevral tarixli fərmanı üzrə bank olmayan kredit təşkilatları və bağlanan bankların müştəriləri aprel ayının 22-sindən Azərpoç Məhdud Məsuliyyətli Cəmiyyətinin Respublika üzrə 1497 şöbəsindən kompensasiyalarını ala biliblər. Bugün artıq problemli kredit sahiblərinə kompensasiyaların ödənilməsinə başlanılıb. Statistikaya görə 31.336 nəfər 500 manatdan aşağı kompensasiyası olan vətəndaş ona düşən məbləğin nəqd olaraq alıb. Azərpoç Məhdud Məsuliyyətli Cəmiyyətindən trendə verilən məlumata görə bank olmayan kredit təşkilatları və bağlanan bankların müştəriləri 3 gündə 8.444.073 manat 71 qəpik vəsaiti nəqd formada əldə edib. May ayının 1-dən etibarən isə kompensasiyası 500 manatdan yuxarı olan vətəndaşlar onlar üçün ayrılmış poçt şöbələrindən məbləğlərini qeyri-nəqd formada, yəni kart vasitəsilə alıb nəqdləşdirə biləcəklər.
Ötən həftə dünyanın mənzərəsi də bir-birindən önəmli xəbərlərlə yadda qalıb. Belə ki, İsrail qüvvələri fələstinli şəhidin evini dinamitlə partladı. İsrail qüvvələri bir neçə ay öncə şəhid edilən 19 yaşlı Əbu Leylanın evini dinamitlə partladı. İslamın səsi Əl-Mayadına istinadə xəbər verir ki, işğalçı İsrail qüvvələri bu işi hökumətin qərarı ilə icra edir. Mənbələrin bildirdiyinə görə bu mənzildə gənc şəhidin ailəsi yaşayır. Ailə artıq evsiz qalıb. Ömərin əmzi Xalid Əbu Leylanın bildirdiyinə görə, böyük bir silahlı qüvvə Qərbi Şəriyyədə Zəviyyə qəsəbəsində Ömərin ailəsinə hücum edib, ev əhlini çölə çıxardaraq evi dağıdıblar. Xatırladaq ki, 19 yaşlı Ömər Əbu Leyla 2019-cu il martın 19-da iki İsrail əskərini öldürmək, birini yaralamaq ittihamı ilə əskərlər tərəfindən qətlə yetirilmişdi. Ötən həftə Türkiyədə FETÖ-çulara qarşı yeni əməliyyat keçirilib. Türkiyənin Bursa şəhərində Fətullahçı terror təşkilatına qarşı əməliyyat keçirilib. İslamın səsi yerli kivlərə istinadən xəbər verir ki, əməliyyat zamanı axtarışda olan 14 nəfər saxlanılıb. Onların FETÖ ilə əlaqəli olduğu müəyyən edilib. Polis 12 evdə axtarış aparıb. FETÖ üzvlərinə aid sənədlər, pul vəsaitləri və mobil telefonlar götürülüb. Faktla bağlı araşdırmalar aparılır.